Dəyərli tamaşaçılar, biz hal-hazırda Azərbaycan Xalq Partiyasının rəhbəri Pənah Hüseynlə canlı telefon bağlantısı gerçəkləşdiririk. Onunla son durumu təhlil etməyə çalışacağıq. Pənah bəy, xoş gördük sizi bizim efirdə. Xoş gördük Seyir xanım. Bəli, cəbhədən xəbərlər gəlir dəyərli. Yəni, hamımızın əli ürəyimizin üstündədir və hamımızı həyəcanlandıran, narahat edən xəbər aldıq. Allah şəhidimizə də rəhmət eləsin və bizim indi ordumuzun və əsgərlərimizə də hamımızın canı fəda olsun. Yəni, onlar bilsinlər bunu ki, bütün xalq, bütün millət ordunun, onun əsgərinin dalındadır. Və Tovuz cəmatına da buradan bilsinlər ki, bu təkcə Tovuz deyil, bütün Azərbaycan bu saat gözü Tovuza tikilibdir. Tovuz bölgəsi elə bir bölgədir ki, oradan bir qarış da torpaq erməniyə verilməyibdir. Daim mətanətlə cəmaata durubdur. Əsgərimizin ordumuzundakı ortada mətanəti duruşunun da bir səbəbi də Tovuz cəmatının hələ 90-cı illərdən, 80-ci illərin sonundan olan bu təcavüzə qarşı apardığı mübarizədir. Mən buradan Tovuz xalqımızın qəhrəman övladları olan Tovuzluları da salamlayıram. Hesab edirəm ki, düşmənin burnu əzilməlidir, düşmənin cəzası verilməlidir. Buna artıq dözmək olmaz. Hamımız bir nəfər kimi Qarabağdan başlamış bütün cəbhə boyu bu təcavüzkarı, bu erməni işğalçısının artıq cəzasını da vermək, torpağımızı da azad eləmək, lazım gəlsə isə başqa bütün addımlara getmək lazımdır. Bu istiqamətdə nə addım olacaqsa, Azərbaycanın bütün siyasi qüvvələri, bütün siyasi partiyaları, indiki iqtidara münasibətindən asılı olmayaraq, müxalifətli xalq bütövlükdə, bu xalq müharibəsindən qalmağa hazır olduğunu bildiriblər. Mən bunu da qeyd eləməyi vacib bilirəm. Bir daha Azərbaycan əsgərinə eşq olsun. Şəhidlərimizə Allahdan rəhmət deyirik, onsuz da onlar ölmürlər, diridirlər və Tovuzlara da eşq olsun. Bəli, Pənah bəy, biz az öncə də elan verdik, qeyd etdik orada ki, Azərbaycan müxalifətdə bu situasiyada Ali Baş Komandanın ətrafında olacağı ilə bağlı daha öncədən bəyanat verib, bildirib. Yəni, Azərbaycan müxalifətinin mövqeyi də bu məsələdə dəyişməzdir, deyilmə? Yəni, bir daha deyirik, burada biz ordunun yanındayıq, dövlətin yanındayıq, dövlətin səlahiyyəti, vəzifəli şəxsləridir. Azərbaycanın ərazi bütövlüyünün bərpası üçün nə addımlar atacaqsa, müxalifətli, iqtidarlı, xalq olaraq bütövlükdə ümumiyyətlə qocalı, cavallı, gəldi, hamımız bir yer, ilk və bir yerdə olacaq. Aydındır. Mən sizə çox minnətdarlıq edirəm, Pənah bəy, qoşulduğunuz üçün təşəkkürlər.